Aygün Kazımova hal-hazırda Naxçıvandadır və bir neçə saat sonra öz sevdikləri ilə Naxçıvan şəhərində konsertdə öz gözəl ifaları ilə görüşəcək və təəssüratları. Aygün xanım, xoş gəldiniz. Xoş gördüyüm əməzlərim, əla. Heç adətən mən çox sağ olun. Uçaqda yatıram, amma bu dəfə heç yatmadım. Səbirsizliklə gözləyirdim. Komanda ilə gəlmişik həm vətənlərimin, doğma Naxçıvanlarımın görüşünə. Snowfest festivalı bugün olacaqdır. İnşallah görüşəcəyik. Çox sevincliyəm. Mən də görüşmək istəyirəm tezliklə. Uğurlar diləyirik. Çox sağ olun. Şəkil çəkdirəm. Təşəkkürlər.